Şeirlər kitabının artıq hazırlıq işlərinin başa çatmaq üzrə olduğunu bildirib. Gənc rəssam Elnur Şirinovun kitabı üçün rəsimlər çəkib, çox daha gözəl alınıb. Yaxın günlərdə kitab işıq üzü görəcək deyə Seyid Cahan bildirib. Mən Dəlinin rəssamı kitabı 3 dildə təqdim etməyə hazırlaşıram. Azərbaycan, Rus və İngilis dillərində elə bu ifadələrdə Elza Seyid Cahanın yeni kitabı haqqında söylədiyi sözləri idi.